Aynur, səni təbrik edirəm. Ad günü mübarək. Təhsil həyatında, iş həyatında, sosial həyatında uğurlar. Aynur xanım, doğum gününüz kutlu olsun. Nani də sizi təbrik eləyir. Deyil mi, Nani? Salam Aynur xanım, necəsiz? Sizi ad gününüz münasibəti ilə təbrik edirəm. İnşallah, hər il sizin üçün daha uğurlu olar. Təbrik edirəm. Salam Aynur xanım, ad gününüzü təbrik edirəm. Gələcəyin böyük tarixçisi, sizi çox sevirəm. Sağ olun, var olun, min il yaşayasınız. Salam Aynur, ad günü mübarək. Yeni yaşın sənə bol uğurlar gətirsin, hər şey ürəyincə olsun. Bir daha təbrik edirəm, öpürəm səni. Ad günü mübarək. Dəyərli Qadın Qolları Başqanım, xanım Aynur Hüseynova, sizi ad gününüz münasibəti ilə təbrik edir. Akademik həyatınızda uğurlar arzu edirəm. Aynur, salam, təbrik edirəm səni. Sənə uzun, sağlam, xoşbəxt ömür arzulayıram. Daima belə gözəl, biləriz, pozitiv qalmağını diləyirəm. Yeni yaşın yalnız gözəl xatirələrlə, yeni uğurlarla, yeni xoşbəxtliklərlə yadda qalsın. Bir daha təbrik edirəm, öpürəm səni. Təbrik edirəm. Ürəyinizdə arzuladığınız, dilədiyiniz bütün gözəl şeylərin hamısının xeyirlisi ilə həyata keçməsini arzu edirəm. Umarım bu yaşında öncəki yaşlarından daha da gözəl olar. Başarıların daim olmağı diləyirəm. Sağ ol. Doğum günün kutlu olsun Aynur. Necə mutlu sənələri, seni çox seviyorum. Dəyərli Aynur xanım, sizi doğum gününüz münasibətilə ürəkdən təbrik edirəm. Dahi Nizaminin dediyi kimi, aslanın erkəyi dişisi olmaz. Sizə hər zaman aslan kimi cəsarətli və mübariz olmağı arzu edirəm. Ad gününüz mübarək olsun.